2016-cı il üçün Türk dünyasının mədəniyyət paytaxtı seçilən Şəki möhtəşəm açılış mərasiminə hazırlaşır. Açılışın baş tutacağı məkanlarda son tamamlanma işləri aparılır. Görülən işlərlə yaxından tanış olmaq məqsədi ilə rayon rəhbərliyi tədbirlərin keçiriləcəyi məkanlara baş çəkib. Şəki şəhər icra hakimiyyəti başçısına aparılan işlər barədə geniş məlumat verilib. Rayon rəhbəri də eyni zamanda məsul şəxslərə öz tapşırıq və tövsiyələrini verib. İşlərin açılış tarixinə qədər tam yekunlaşacağı bildirilib. Yolların abadlaşdırmasıdır, axlar çəkilir şəhərdə, su arxları, yağmur suların axıntıları, fəhş yolların haradasa köküntüləri var idi. Orada yenidən dəyişirik, yuxarı baş qorğu arasında yerləşən Xansa rayonun özünü götürək ətrafı. Qalanın içərisində, yay teatrında böyük işlər gördük. Tamamlı işlərimiz demək olur, qutarıb. 28 apreldə reallaşacaq açılış öncəsi Şəkinin tarixini, etnografiyasını əks etdirən böyük tədbir keçiriləcək. Sərgilər, yarmarkalar təşkil olunacaq və ilk dəfə olaraq bu deməli, tədbirdə gələn qonaqlar yəqin ki, Şəkinin tarixi abidələri, gözəl təbiəti belə deyək ki, bundan tanış olmaq imkanı əldə edəcəklər. Şəkinin mədəniyyət paytaxtı seçilməsi şəhərin tanınması baxımından da çox böyük rola malikdir. Keçirilən tədbirlər fonunda şəhərə gələn turistlərin də sayında artım olacağı gözlənilir. Böyük tədbirlərə ev sahibliyi edən Şəkidə gələn qonaqlara da maraqlı sürprizlər olunacaq. Xan sarayında teatrlaşdırılmış bir tamaşa göstəriləcək və sarayın içərisində xan öz əyanları ilə birlikdə gələn qonaqları salamlayacaq. Şəkinin Türk soyun mədəniyyət paytaxtı seçilməsi isə heç də təsadüfi deyil. Çünki Şəki hər zaman öz tarixliyi və qədimliyi ilə diqqət mərkəzində olub. Bütün Azərbaycan dövləti respublikasının içərisində yalnız Şəkinin bu mədəniyyət paytaxtı seçilməsi bu təsadüf deyil. Yəni buna haqqı çatan, bəlkə də ən çox haqqı çatan bu şəhərdir. Bunun üçün də ümumiyyətlə bu şəhərin sakinlərinə, bu şəhərin cəmaatına biz hamımız sağ ol deməliyik ki, bu şəhəri bu şəkildə qoruyub saxlayıblar. Tədbirlər əsasən Şəki xanlarının sarayı, yuxarı kərvansaray kimi tarixi məkanlarda keçirilməsi planlaşdırılır. Sevda Rəsulqızı, Məmməd Məmmədov, Təbriz Zəkəriyyəbəyli, Şəki.